Tanışıyoruz. Hava maskalarınızı takın da. Bir tane gözlüğü de hele, bir tane gözlüğü. Kim hele tarafmıyız, biz bir tane buradan. Elimiz aşağı geliyor. Hörmətli izleyiciler, hal-hazırda bir neçə şirkətlərlə işləyən taksi sürücüləri qiymətlərin azlığına etiraz edir. Onlar bildirirlər ki, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 70 sayılı qərarına görə müəyyən qiymətlər qoyulub, lakin şirkətlər, yəni taksi şirkətləri bu qiymətlərə əməl etmir, ümumiyyətlə bu qərarı saymırlar və buna görə də onlar bu günlərin qoyulmuş qiymətlərə, taksi qiymətlərinə etiraz edirlər. Məsələn, kökü bundan ibarətdir ki, taksi şirkətləri bir-biri ilə rəqabət aparmaqdan ötəri qiymətləri hər gün, hər ay, belə deyək, hər gün və hər ay qiymətləri salırlar və bununla da zərər görənlər sonda taksi sürücüləri olur. İndi biz az... Hazırda biz onlara yaxınlaşacağıq. Görək. Bəylər, hamı bura baxsın, zəhmət olmasa. Deməli, hamıya söz veriləcək. Hamı öz məntiqi problemlərini, fikirlərini efir vasitəsindən deyə bilər. Deməli, burada bugün yığışmağımızın məqsədi insanların 8 saatdan artıq taksi fəaliyyəti ilə məşğul olmasına etiraz olaraq, bizim istismarımıza son olaraq buradan, biz burada 50 nəfər yığışmışıq, amma taksi sürücüsü Bakıda 40 minə yaxın taksi sürücüsü var. Orta hesabla, rəsmi və qeyri-rəsmi Bakıda 40 min taksi sürücüsü var. Biz təxmini 50-55 nəfər yığışmışıq ki, pandemiya qaydalarına riayət edək. Deməli, burada yığışmamızın məqsədi odur ki, buradan səslənirik ilk öncə Cənab Prezident Ali Başkomandan İlham Əliyevə, Nazirlər Kabinetinə və Başnazir Əli Əsədov cənablarına. Nazirlər Kabinetinin təqdim etdiyi müxtəlif maddələrə əsasən, biz, belə deyim, taksi fəaliyyəti ilə məşğuluq qeyri-rəsmi və rəsmi olaraq, qeyri-rəsmi işləməyimizin də öz müxtəlif səbəbləri var gəlir baxımından. Bunun bir çox argumentləri var. Biz istəyirik ki, taksi fəaliyyəti ilə məşğul olan hər bir insan dövlət tərəfindən pensiyonlu fond açılsın, hansı ki taksi şirkətləri bunu ödəməlidir. Taksi faizlərinin qiymətləri birbaşa düşməlidir. Biz, belə deyim, 5 kilometr yola 80 qəpiyə gedirik, avtobusdan ucuz. Biz tələb eləyirik ki, taksi şirkətləri qiymətləri qaldırsın. Nəzərə alsaq ki, ölkədə hər şey bahalaşıb, sosial problemlər daha çoxalıb, kommunaldan tutmuş iqtisadi vəziyyətə qədər, yəni qida məhsullarına kimi qalxıb. Yanacaq 60-70 qəpik olanda getdiyimiz məsafə belə deyim, 5 kilometrə 1.60 yazırdısa, indi gedirik 5 kilometri, misal üçün 7 kilometri 1.60 qəpiyə. Bizim tələbimiz odur ki, qiymətlər qalxsın, hər şey qalxıb. Biz istismara son qoymaq istəyirik. Biz təyin olunmuş müxtəlif vaxtda, misal üçün 8, ən çoxu 10 saat işləməklə bizə qazan zəmanəti verilməlidir. Məsələn, 10 saat işləyəcəksən 1 saat fasilən və ya 9 saat işləyə 1 saat fasilən, sən məsrəflərini çıxdığın zaman sən filan qədər qazan zəmanəti verməlidirlər. Ancaq bugün ölkədə o qədər taksi fəaliyyətinə məşğul olan aqreqatorlar var ki, onların hesabına biz bugünkü gündə taksi fəaliyyətinə məşğul olub ailələrimizi dolandıra bilmirik. Bunun da ən başında səbəbi Bakı Nəqliyyat Agentliyinin taksi fəaliyyəti ilə məşğul olan aqreqatorları düzgün nəzarət etməməsidir. Qəzaların çoxluğu, ictimai nəqliyyatın mükəmməl olmamasının ən başında səbəbi taksi qiymətlərinin ucuz olmasıdır. Və biz bu günləri buna etiraz olaraq yüngül bir toplaşma etmişik öz aramızda ki, lazımı strukturlar bizim müraciətimizə lazımi cavab versinlər.
Reaksiya göre, nəticə görə və biz istismara son qoyaq. Mən nümunə olaraq bildirmək istəyirəm ki, misal üçün deyirəm, mən Hövsan qəsəbəsindən 20 yanvara 6 manat taksi qiyməti yazılır. Əsasən Bolt, Uber və Maxim şirkətləri. O 6 manatdan yanacağım var, amortizasiya xərclərim var, yağım var, sənin öz dolanışığın var və s. və əlaxı. Və hər bir taksi sürücüsü yəqin ki, sözümə dəstək olar ki, heç olmasa evə 40 manat pul aparmaq üçün biz ən minimum 14-16 saat taksi fəaliyyəti ilə məşğul olmalıyıq. Və bu bizim yorğunluğumuza səbəb olur. Bu bizim, belə deyim, aktiv taksi sürməyimizə mane olur. Dərhal reaksiya verə bilmirik hər hansısa bir hadisəyə, hər hansısa bir hadisənin qarşısını ala bilmirik deyə. Bugünkü gündə qəzalar taksi üzərində daha çoxdur. Və biz bunun qarşısını almaq üçün bura toplaşmışıq və buradan taksi şirkətlərinə, cənab prezident İlham Əliyevə, cənab başnazir Əli Əsədova, Bakı Nəqliyyat Agentliyinin rəhbərliyinə səslənirik ki, bizim səsimizə səs verin və bununla bağlı bir tədbirlər görün. Deməli, burada arenda... Səhvət olmasa, burada danışırıq. Olar. İlk öncə sizi təqdim edin. Ruslan Məhrəmov, mən də taksi sürücüsüyəm. Bu məsələ ilə əlaqədar bir istimə fəal kimi bu məsələləri çalışıram, aktuallığını saxlayayım. Bugünkü gün bütün taksi sürücüləri qiymət ucuzluğundan əziyyət çəkir. Bunu da transmilli şirkətlər, yəni ki, ölkədə heç bir qaydalara əməl eləmir və arendatorların özləri də həmçinin. Burada birbaş əmək məcəlləsinin 89-cu maddəsi bir insanın işləmə gün saatı 8 saat, həftəlik 40 saatdır. Birbaş buna riayət olunmur şirkətlər tərəfindən, transmilli şirkətlər tərəfindən və arendator tərəfindən buna birbaş, belə deyək də, riayət olunmur. Daha sonra Nazirlər Kabinetinin 2019-cu il 4 mart 73 nömrəli qərarı var. Taksi və avtobus qaydaları. Orada taksi qaydaları hansı formada olmalıdır və taksinin qiyməti ya ayı 92 markalı benzinin 70 qəpiyində orada reallığı əks etdirən taksi qiymətləri göstərilir. Onlara riayət olunmur və həmçinin də Nazirlər Kabinetinin 2009-cu il 17 sentyabr yük daşıma və sərnişin daşıma qaydaları var. Bilavasitə onunla da heç bir halda, heç bir şirkət tərəfindən riayət olunmur. Birbaşa burada taksi sürücülərinin istismarından söhbət gedir. Yəni buna da heç bir şirkət, belə deyək də, ötəri yanaşır. Çünki bugünkü gün atırlar məsələni bazar tənzimləməsinin üstünə qiymətləri, amma burada bir məsələ var ki, insan əməyini bazar tənzimləmir. Çünki elə olduğu halda minimum əyəqli müəyyənləşməzdir. Bıraxardılar insanları da minimum bazar tənzimləyərdir. Ona qalsa 2 taydan onda adam vuraq, adam çox ucuz qiyməti gəlib işləsinlər. Yəni buna heç bir halda riayət olunmur. Daha sonra da heç bir, buradan Əhməd bəy dediyi kimi, ölkə başçısı cənab prezidentimizə, çünki nəyə görə cənab prezidentimizə? Ümumiyyətlə, çarəmiz yoxdur ona görə. Sosial problemlərlə əlaqədar adiyyatlı qurumlar heç bir addım atmır. Biz sosial problemlərin həllinin yolunu yalnız cənab prezidentin tapşırıq əsasında həyata keçirildiyini yəni ki, düşünürük və ona görə cənab prezidentimizə, ölkə başçısına, Ali Baş Komandanına müraciət edərək bildirir ki, bu şirkətlərin, transmilli şirkətlərin ölkə vətəndaşlarını istismar eləməyinə göstəriş versin ki, yəni ki, bu istismara bir son qoyulsun. Çünki biri Estonya proqramı, biri Uber-in, belə deyək də, biri Amerika, biri Estonya. Yox, üzr istəyirəm. Yəni, erməninin maliyyələşdirdiyi sərmayə qoydu və ən yüksək faiz götürdüyü bir şirkətlərin ölkədə gəlib bizim öz ölkəmizin vətəndaşları, Azərbaycan Respublikasının vətəndaşlarını istismar eləməyinə, təbii ki, bu qədər sözü yığılıb burada, heç bir halda razı deyil. Bu hələ gördüyünüzün 1%-dir. 1%-dir. 40 min sürücü var, taksi sürücüsü. Təbii ki, çox sürücü gəlmək istəyirdi. Biz bildirdik ki, pandemiya ilə əlaqədar çox yığışmaq olmaz. Qismən, yəni ki, çalışdıq ki, az adam yığışsın. Amma burada olan bütün sürücülərin hamısı... Bacardığımız qədər sayı azaldı. Bütün sürücülərin hamısının bir məqsədi var ki, bu istismara son qoysun. Taksi qiyməti ekspertlər tərəfindən hesablanmış, əsaslandırılmış qiymətlər tətbiq olunsun. Bəli, taksidən istifadə edən ölkə vətəndaşlarıdır təbii ki. Onlar da istəyir ki, ucuz qiymətdən yararlansın. Avtobusdan ucuz gəlir. Təbii ki, ictimai nəqliyyatı... 4 nəfər oturur. İctimai nəqliyyatın əl çatmamazlığından insanlar alternativ olaraq avtobus və metro qiymətinə uyğun olan bugünkü şirkətlərin tətbiq elədiyi qiymətlərə, yəni ki, taksidən istifadə edirlər. Halbuki bunun belə deyək də, bütün taksi sürücüləri də hər kəs kimi şəxsi imtiyazları var. Necə ki, suyun pulu 50 qəpikdən 1 manata qalxdı, qazın pulu 10 qəpikdən 12 qəpik oldu və digər ərzaq məhsullarının qiyməti qalxıbsa, bundan taksi sürücüləri də istifadə edir.
və ondan da əlavə ən başlıca maşının detallarını, maşının amortizasiya xərcləri var. Yəni ki, heç bir şirkət tərəfindən bunlar nəzərə alınmır. Yalnız bir-birindən rəqabətə girərək, dempinq yolu ilə bazara ələ almaqla, burada inhisarçılıq etməklə, inhisar qaydalarına zidd hərəkətlər var. Biz də adiyyatı qurumları, İqtisadi Nazirliyi yanında vergi xidmətinə, Bakı Nəqliyyat Agentliyi, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi, region üzrə də Dövlət Avtomobil Nəqliyyat Xidmətinə müraciət edə bilirik ki, bildiririk ki, bu məsələlərə stop qoysun. Çünki bu şirkətlərin, transmilli şirkətlərin bugünkü gün formalaşdırdığı məsələ sürücülər arasında aqressiya yaratmaq, əsəb gərginliyi yaratmaq və onları da müştərilərə ötürməklə ümumi bir prizmada yanaşsa bir aqressiya formalaşdırırlar. Bu qədər məsələ. Bizi izləyən dinləyici deyir ki, taksi baha olsa vətəndaşlar minməyəcək. Onda bəs onda. Bəs təbii. Mən cavab verim ona. Həmin o dinləyiciyə cavab vermək istəyirəm ki, taksi baha olsa bugünkü gündə dövlət tərəfdarıdır ki, ictimai nəqliyyat mükəmməl olsun. Biz isə tərəfdarıyıq ki, hər yoldan keçən taksidən istifadə etməsin. Kimin işi var, kimin gücü var, kim harasa tələsir, gəlsin minsin. 1 manat 60 qəpiklik yola 7 kilometr yol getsə, maşını yüklə doldururlar. Taksidən istifadə eləməyə hüququ var, haqqı var. Amma bugünkü gün ölkədə öz zəhmətini dəyərli düzgün qiymətləndirməyən bir insanın hansısa bir şirkətdə filan sayıda onun günahkarı taksi sürücüsüdür. Bugün biz taksi sürücüsü olaraq öz haqqımızı tələb edirik. Həmin insanlar da öz sahəsində əmək haqqının az olmasından onun istismarına yol açan hansısa şirkətin belə deyək də dəyərini, zəhmətinin dəyərini düzgün qiymətləndirilmirsə onun günahkarı biz deyirik. Və avtobus, metro var. 30 qəpik verib qalan pul bugünkü gün taksiyə verdiyiniz puldan da yəni ki, belə deyək də artıq pulumuz çıxmayacaq, cibimizdə qalacaq və ölkədən transmilli şirkətlərin, yəni ki, ölkə dövriyyəsində olan pulların xaricə çıxması da burada belə deyək də öz rolunu əks etdir. Çünki o pullar hamısı ölkədə dövrələsə, təbii ki, insanların da müəyyən qədər rifahına, müəyyən qədər də olsa təsirini göstərir. Deməli, onları istəmir. Eldarov Elşad Tarifoğlu. Deməli, burada ölkədə Ruslan bəy qeyd etdiyi kimi ölkədən çıxarılan pullar, elektron ticarət belə bir anlayış var. Deməli, elektron ticarətin tutaq ki, AliExpress-dən və yaxud Trendyol-dan nəsə bir mal alanda, o malın deməli, gəlməsini gözləyirsən və onun kargoda vergisini ödəyib, gömrük rüsumunu ödəyib malı bu götürürsən. Amma burada nə baş verir? Hal-hazırda xarici rezidentlər tərəfindən burada deməli, aparılan belə deyək, xarici mafiya tərəfindən aparılan işlər, yəni burdan ölkədən böyük miqdarda bizdə olan informasiyaya görə ayda deməli 1 milyon dollara yaxın pul ölkədən çıxır. Rəsmdən gedir söhbət, indi çox çıxır, az çıxır, onu indi vergi orqanları şey edə bilər, araşdıra bilərlər. Deməli, nə qədər sürücü işləyir Bolt-da və Uber-də və gündəlik qoyulan balansı, yəni işləmək üçün qoyulan vəsaiti elektron ticarət formasında, yəni PayPoint-dan, sonra bu milyon aparatlarından yükləyirlər, o gedir onların xarici ölkədə yerləşən bank hesablarına və nə baş verir? Nə baş verir? Bu pul ölkədən çıxır, bütün vergidən yayınmış formasında. Ölkədən çıxır və bura pul əvəzində mal geri qayıtmır. Pul ancaq çıxır burdan. Amma malı geri qaytarır. Biz vergi ödəyiciləri üçün deməli ki, xarici elə bil ki, biz burada işləyirik, xarici investisiya bunu deməyəcəm. Dollar arjetajı yaranır. Ölkəyə gətirilən 1 milyon dollar pul çıxardılar. Dollar arjetajı yaranır. Dolların qalxmasına səbəb olur bunlar hamısı. Ölkədən milli valyuta ilə dollar alırlar. Bunlar ölkədən valyuta çıxardılar bunlar. Xarici şirkətlər Uber-dür, Bolt-dur, Maxim-dür. Bu üç dənə şirkət ölkədən dollar çıxardılar. Uber, Bolt, bir də Maxim. Bu üç dənə şirkətdir. Səbirli ol, qardaşım. Burada durmuşuq, bunlar hamısı işıqlandırıcılar. Deməli, burada nə baş verir? Burada deməli, ölkə büdcəsinin hesabına, Bakı Nəqliyyat Agentliyinə, ayrılan vəsait hesabına bir maşın, qırmızı London taksisi, 120 min dollara alınmış maşın, yəni 120 min dolları manata çevirsən, bu arada 210 min manat pul ödəyir. Bu 210 min manata alınmış maşının sürücüsü
Bu Bolt'ta da qeydiyyatdadır, Uber'de de qeydiyyatdadır. Bütün yeri dediğimiz dırnaq arası taksi aqregatorlarda da qeydiyyatdadırlar. Ve burada ne baş verir? Ölkə, belə deyə, dövlət büdcəsinin rəsmi və qeyri-rəsmi talanmasıdır. Burada nədir? Yəni, qırmızı London taksinə qoyulan qiymətə yox, Bolt'un, Uber'in və digər taksi aqregatorlarının qoyduğu qiymətə onlar maşınların istismar edirlər. İkinci ildə o maşınlar gəlib Bakıya. Üçün üstündə reklamlar da var. Uber reklamı. Var, var. İndi məsələ nədir? İkinci ildir. Maşının da istismar müddəti taksidə 5 ildir. 5 ildən sonra o maşınlar istismardan çıxmalıdır. Necə 2016-cı ildə London taksiləri ölkəyə gətirildi. Və nə oldu o maşınlar? O maşınların 70% zibilxanada, Binəqədi yolunda zibilxanada. Dövlət malının istismarını dövlət malının yani, istismarıdır burada. Burada taksi... Vergidən yayınma var burada, ilk növbədə. Vergilər Nazirliyi audit keçirməlidir bütün şirkətlərdə. Bütün şirkətlərdə qeydiyyatdan keçmiş maşınlar, bütün şirkətlərdə qeydiyyatdan keçmiş maşınlar qeydiyyata alınmalıdır. Maşınların, deməli, bu biz, deməli, konsepsiya üçün təkliflər paketinin şifahi olaraq mən Ruslan Abdulla bir yerdə deməli biz təkliflər paketinin şifahi surətdə onlara vermişdik. Keçən il iyul ayı idi. İyul ayında vermişdik. Deməli Vüsal Kərimliyində ondan xəbəri var. Sonra deməli o vaxtı Hikmət Babayev idi. Bilirsiniz nə qədərdi? Bilirsiniz nə qədərdi? Bu 2016-nın London taksiləridir. İndi bunlar hamısı bloqla işləyənlər. Bu qədərin mətbuat yolundadır. İcazə olar danışım tutarım. Buyur. Hə. Deməli, konsepsiya hazırlanmalıdır. Konsepsiya üzərindən bütün işlər hüquqi formada öz yolunu tapmalıdır. Yəni, taksi sürücüsünə sənin stajın minimum 7 ildən aşağı olmamalıdır. Sonra sənin narkoloji dispanserdən arayışın olmalıdır. Polis idarəsindən arayışın olmalıdır. Ki, qanunun yolla, bəli. Və nə baş verməlidir? Hər bir taksi sürücüsünün böyünü olmalıdır. Hər bir taksi sürücüsü asanlaşmış vergi ödəyicisidir. Yəni, ayda 18 manat dövlət vergisidir. 62 manat dövlət sosial müdafiə fondunun puludur. 10 manat sığorta haqqıdır. Bunu hər bir taksi sürücüsü ödəməlidir və biz bunun tərəfdarıyıq. Burada yığılanlar bunun tərəfdarıdır ki, sabahları qıraqdan gəlib, qara bazar deyilən taksi sürücüləri fəaliyyət göstərməsin. Burada onlar mən əlavə edeyim. Deməli, qardaşın dediyinin üstünə demək istəyirəm ki, bugün taksi sürücülərinin eyni zamanda dövlətin aldığı avtomobilləri və bizim şəxsi mülklərimiz istismarı olunmasının ən başa səbəbi bu xarici şirkətlərin bir-birindən rəqabət aparmasıdır. Biri 10 qəpik aşağı salır, biri 20 qəpik və axırda gəlirik, biz çıxırıq istismara. Deməli, bizim təklifimiz nədir? Biz vergi də vermək istəyirik, fərqlənmə nişanı da almaq istəyirik, dövlətin tələb etdiyi nədirsə onu etmək istəyirik. Ancaq bugünkü gündə biz dövlətə vergi və pensiyonu verə bilmirik. Niyə? Çünki 28 kilometrə 6 manat, 7 manat yazan bir şirkətdən biz qazanc əldə edə bilmirik ki. Niyə qaldın, nə qədər qazanırsınız? Təxmini belə deyək də, əgər 28 kilometr, proqramın təqdim etdiyi 28 kilometr, amma biz naviqatorla gedəndə bu 32-35-ə də qalxa bilir. Bəli, 28, bəli, bir dəqiq. Deməli, biz müraciət edirik taşış şirkətlərinə ki, biz 35 gedirik, ancaq ki, siz 28 kimi təqdim edirik. Də deyib, biz hava ilə ölçürük, deyirəm, axı mən hava ilə getmirəm. Axı, mən hava ilə getmək, yerlə gedirəm, bunun tıxacı var, bunun mənim özümün riskim var, müştərinin riski var və s. İndi bugün biz yığışmamızda məqsəd odur ki, taksi şirkətləri, qiymətləri Nazirlər Kabinetinin təqdim etdiyi qiymətlərlə təmzimləsin, 73 sayılı qərarda təmzimləsin. Bizdən, belə deyim, fərqlənmə tələb etsin. Tapka biz fərqlənmə, indi bəziləri var ki, işləyir, düzəlsin, sonra tələb etsin, bəli. Fərqlənməni tələb etsin, vergini tələb etsin. Amma bugünkü gündə heç kəs bizdən bunu heç nə tələb edə bilməz. Çünki biz, məcazi mənada desək, şordan da ucuz işləyirik. Taksi qiyməti şordan ucuzdur. 2 manat 50 qəpik şordur, taksi 1 manat 60 qəpikdir. Deməli,
Sizdən Mahir Əliyə. Problem zaten bununla bitmir. Problem nədir? Əlinə 18 yaşına çatmış hər bir Azərbaycan vətəndaşı əlinə sürücülük vəsiqəsini alan kimi bir dənə yapışır aqregatorun yaxasından 450 manat maaşa 16 saat dayanmalı bu insanlar yəni belə deyək də qul kimi işləlidir. Nəticə etibarilə nəticə nədir? Yuxusuzluq, narkomaniya baş alıb gedir həddindən artıq. Artıq bu şirkətlərin təsiri altında xidmət göstərən sürücülərin əksəriyyəti batı istifadəçisidir. Yəni bərbad gündədir vəziyyət. İkinci növbədə ölkədə tıxacların birbaşa səbəbkarı bu qədər ölkəyə gəlinən ucuzlaşmasıdır. Ki, yəni tıxacın səbəbkarı birbaşa budur. Qəzaların sayı həddindən artır, günü-gündən artır. O müştərilərin nə günahı var? Hansı təhlükəsizlikdən danışmaq olar belə göstərilən xidmətlərlə? Heç bir təhlükəsizlikdən danışmaq olmaz. Keçən səfər dəfələrlə şahid olmuşuq. Müştəri avtomobildə sürücü yuxusuz körpüdən düşür aşağı. Və qəza nəticəsində də xəsarət alan həm o sürücü, həm də o müştəri olur. Və nəticə itibarilə yenə də deyirəm, səbəbkarı bunların həmin bu çağrı mərkəzləri, ucuz çağrı mərkəzləridir ki, bu bazarı belənci biabırçı vəziyyətə qoyur. Nəticə itibarilə də yeri gələndə bu qədər burada taksi sürücüsü var, heç kim ailəsinə pul apara bilmir. Çünki bunun səbəbkarı birbaşa o sahibkarlardır ki, bu ucuz çağrı mərkəzlərinə dəstək verir. Yəni maşını alır qoşu şirkətə, 18 yaşına çatmış, bəli, 18 yaşına çatmış bir sürücünü otuzdurur, qeyri peşəkar sürücünü. Ən aşağısı Nazirlər Kabinetinin 73 saylı qərarında göstərdiyi kimi 5 il yəni səriştəsi olmalıdır. Minimum stajı olmalıdır. Və nəticə etibarilə yenə deyirəm, qeyri peşəkar sürücülərin törətdiyi bu qəzaların nəticəsində sonda yəni problem yaranan ancaq bu müştərilərdir. Təkcə qəzalar birbirinə yanaşır. Amma bu da başqa bir məqamlardır. Ölkənin gələcəyinə təsir edəcək. Bu da ölkənin gələcəyinə təsir edəcək məqamlar da var. O məqamlar nədir? Təsəvvür edin, bir insan əgər 16-17 saat işləyirsə, çox əfsuslar olsun ki, indi çoxları gənclərdir, nə sürücülükdə anlayışlar var, nə bir şey. Hələ bunun fərqində deyirlər. Bunlar necə? 4 yer. Bunlar necə özlərinə vaxt sərf eləyə bilməyən insanlar necə özündən sonra öz övladına tərbiyə verə biləcək? Bir insanlar ki 16-17 saat işləyir və özünə vaxt sərf eləyə bilmir, ailəsinə vaxt sərf eləyə bilmir və cəmiyyətdə aqressiv insanlar yaratılmaqdadır. Nazirə Kabinetinə müraciət edir. Nazirə Kabineti sabahları bütün sürücülərin üstünə düşəcək qayla. Niyə? Sən Nazirə Kabineti, Bolt'un şirkəti çıxsın, cavab versin. Sedan maşına 4 nəfərə icazə yoxdur. Amma Bolt şirkətinin proqramına diqqət edin. 4 sərnişinlik. Bunu Bolt'a etiraz edə bilmirsən. Etiraz edən sürücünü blok edir. Bu 4 sərnişin, bu 4 sərnişin. Yox, bu 4 sərnişin. Gedirsən 5 olur, 6 olur. Deyirsən onu götür. Bəs biz yol sürəndə qayı saxlayır ki, 3 nəfərdən artıq olmaz. Niyə? Sabah siz indi, biz burada yığışdırıq qardaşlar. Sabah bu qardaşların hamısı problem yaşayacaq şəhərdə. Birinci gündür yol patrol xidməti düşəcək bütün taksilərin üstünə. Fərqlənmə, xeyir ola sürücünün üstünə düşürsən. Sən bu Bolt şirkətinə nə vaxt dedin ki, gəl dövlətə vergini dür. Bu Bolt şirkəti çıxsın, bir dənə Nazirə Kabinetinin hansısa bir əmrini yerinə yetirdiyini sübut eləsin. Rəhbəri Naim deyil, Naim çıx cəmaat xalqın içinə, sosial şəbəkədə, iPhone-da yox. Çıx denən ki, qardaş, mən filan qərarı yerinə, heç birinə əməl eləmir. Ancaq Azərbaycandan pul olur. Yox, bir də, inşallah, qardaş, sakitlər riayət eləyin birincisi, belə olmaz. İkincisi, bizim haqqımız qorunmasa, yəni gələcəkdə başqa şeylər olacaq. Eləcə də mən burada bir nümunə gətirmək istəyirəm. Maxim şirkətidir, baxın. 4 dənə birinci ünvandan Cəfər Xəndandan 3 dənə ünvanı aparmalısan. Bir dəqiqə qardaş. Bunu siz özünüz yazın. Mehdi Hüseyin küçəsindən Semaşkaya, orada Mehdi Hüseyin küçəsinə 17 kilometr hava ilə ölçən məsafəsidir. Plus müştəriyə qədər 2 kilometr, 19 kilometrə verir 5 manat 40 qəpik. 5 manat 40 qəpik sənin amortizasiya xərcin, yanacağın
faizin və özünə qalmağın. Burada komissiyonunda çıxa komissiyonu çıxsa 1 manat 20 qəpik komissiyonu gedir. 5 manat 40 qəpik. 40 qəpikdən. 4 manat 20 qəpik qalır. 4 manat baxın. 4 manat 58 qəpik qalır komissiyonun çıxsa. Bu 17 kilometre heç olmasa Priusda saymayaq minimum 1 manat 50 qəpik gələcək. Hala bunda faiz azdır, 12% səbələməsi. Bu bir Bolt'da daha çoxdur. Qarınçıda, yəni ən sonda 17 kilometre, hava ilə ölçə 17 kilometre, bizdə maksimum qalar 1 manat. İnsanlar da bugünkü gündə ailəsinə 1 kilo ət almaq üçün bir gündə gərək 14 saat işləsin ki 1 kilo ət alsın. Baxın, bunu da göstərim. Baxın. Baxın, 29 qəpikdən ünvan göstərilməyib. Bu ola bilər 50 kilometrə 10 manat, ola bilər 5 kilometrə 80 qəpik. Yəni, baxın, baxın nümunə mən göstərəm, sən skrin edəmsən. Yəni, fakt burada bizdə bir çox şey... Damlamə filan hamısı hazırlandı, göndərildi. İki dəfə geri qayıtdı. Birinci dəfə deməli problem var idi. Aradan qaldırdıq, göndərdik yenidən. Amma ikinci dəfə heç bir problem olmadan Ədliyyə Nazirliyinin İctimai Birliklərlə Əlaqədar Qurumu bizim əsassız olaraq taksi sürücülərinin İctimai Birliyinin qurulmasına belə deyək də, loğru dildə bir maniyə yaratdı. İmkan vermədi ki, biz sürücülər İctimai Birliyi quraq və o İctimai Birliyi üzərindən bu şirkətlərə, yəni ki, narazımızı, etirazımızı bildirək və burada tək Bolt, Uber, Maxim, Omega məsələsi deyil. Bütün şirkətlərdə eyni vəziyyətdir. Bütün şirkətlər bir-birindən qiymət rəqabətinə girdiyindən burada sürücülər əziyyət çəkir. Yəni ki, o şirkət belədir, bu şirkət belədir, fərqi yoxdur. Bizim heç bir şirkətlə, heç bir şəxsi qərəzliyimiz yoxdur. Bizim ümumi bir tələbimiz var ki, qiymətlər əsaslandırılmış 73 nömrəli qərarda reallığı əks etdirən qiymət olsun, faizlər aşağı salınsın, çünki biz bilirik şirkətin faizi nə qədərdir, minimum nə qədər olmalıdır, maksimum nə qədər olmalıdır. Biz bunu tələb edirik. Biz şəxsən tək 2 şirkət, 3 şirkətin üzərindən narazımızı bildirmirik. Bütün şirkətlərdən narazılıyıq. Amma ki, ən əsas 3-4 şirkət var ki, o şirkətlər dendi təqdir edir. Onlardan biri Uber'dir, biri Bolt'dur, ondan əvvəllər də Maxim, Omega idi. Yəni bu şirkətlər, xarici şirkətlər olduğuna görə, ən başlıca da ölkədən küllü miqdarın, bayaq da dedim, küllü miqdarda pulun ölkə xaricindən çıxmasına şərait yaradırlar. Ya onlar vergini hansı formada ödəyir, necə ödəyir, onlar təbii ki, bizim sahəmiz deyil. Tam dəqiqliyinə, təfərrüatına deyə bilmər. Bəli, hesabat verə bilər. Ona görə bütün şirkətlər bilavasitə verilən qərarlara əməl etməlidir. Dövlətin qaydalarına, qərarlarına riayət etməlidir. Bizim tələbimiz budur. Biz artıq belə deyək də uşaq boğaza dirənib artıq biz bilmirik nə deyək. Mən bir nümunə bugünkü gündə mən şəxsən indi boynuma da alıram. Mənim üçün bəlkə 30 min 40 min sürücü var. Biz heç birimiz vergi vermirik. Verən də 1-2 nəfər verə bilər. Burada vergi verən var Aydam abi. Heç kim vergi vermir. Hamımız vergidən qayılırıq. Bunun qayılmağının səbəbi taksi şirkətlərinin qiymətinin aşağı olmaması gəlir yoxdur. Nə fərqlənməyə veririk, nə böyünə veririk. Çıxırıq işləyirik. Papelənçik vəziyyətdə biz istəyirik ki, vergi verək. Mən istəyirəm ki, mən vergi verəm dövlətə. Sabah mən pensiya ala bilərəm. Amma bu qiymətlə yox. Bu qiymətlə mən vergi verə bilmərəm. Yəni ki, mən sabahları banka gedib pul götürmək istəyirəm. Bax, mənə deyir ki, sən heç yerdə işləmirsən. Sənin vergin yoxdur, sən heç bir yerdə pul ödəmirsən. Mən sənə pul verə bilmərəm. Bəli. Mən müştəriyəm. Sifariş vermişəm. Aha. Və mən kartdan ödəməli oluram. Kartdan ödəməli oluram. Və bir neçə dəfə belə bir şeylə rastlaşmışam. Mənə zəng olur. Faizin çox olması. O deyir. Bir dəqiqə icazə verir. O sürücülər atqaz edir, onu deməli. Bir dəqiqə icazə verir. Deməli, imtina edirlər ki, yox, mən kartdan getmirəm. Və mən də sual verirəm ki, nəyə görə? Siz vergi vermirsiniz. Yox, vergi vermək üçün. Yox, bir dəqiqə, buradan açıqlayıram da. Əgər siz deyirsiniz ki, mən vergi vermirəm, amma əksəriyyəti elə olur ki, deyir ki, onsuz da mən kartdan ödənilir, problem yoxdur. Əksər, necə olur onda? Sizin yarınız, yarı sürücü, bir dəqiqə icazə verin. Yarı sürücü, necə olur, vergi verir, yarı sürücü yolda. Gəl, mən izah eləyim bunu sizə. Mən izah eləyim. Deyək ki, 50 kilometr yol gelsən, taksi sürücüsü sənə 14 manat hesablayır. O 14 manatdan əgər nəqd şəkildə müştəri ödəsə, 20% tutur. Amma kartdan ödəniləndə
20% plus vergini tutur 18% və plus müştəridən 18% tutur, ƏDV-ni tutur. Yəni bu 50 kilometrə yolu biz gəlib yanacağı zadı çıxsaq, faizi çıxsaq, bizə 14 manatdan yox, gəlib çıxır 6 manatdan. Sizə bununla bağlı bildiriş gəlir? Bəli, bəli, bizə bildirilir ki, hətta biz balansımıza o kartla ödənilən pul, deyək ki 5 manatdırsa, balansımıza oturur 3 manat. Biz bunu görə bilirik sistemdə. Amma nəqd ödəniləndə avtomatik balansımızdan 1 manat silinir. Biz ona görə kartla ödənişlərə bugünkü gündə etiraz edirik. Kartla ödənilməsinə hər hansısa bir bizim balansımıza oturmaqla bağlı problem yoxdur, amma bir yox, balansımızda oturmağa problem yoxdur. Bir saniyə, sən buyurun, buyurun. Bəli. Başqa şirkətlərdə hesab edirəm. Neçə şirkətdə hesab edirəm? Bir saniyə gözləyin, mən deyim. Bax, kartım var. Bir saniyə gözləyin, kartımı görürsünüz? Kartım var. Böyünə bağlı da var, belə də var. Siz əyləşin, mənim kartıma ödəyin. Bu bir. İkincisi, sifariş verilir. Şəxsən, məsələn, borç şirkəti sifariş verir. Sürücü getdiyi yeri bilmir. Sizə qədər gəlir. Və sürücü bilmir. Sürücünün cibində pul olmaya bilər. Çünki o sırası sizdən mənim kartıma köçmür. Bolt köçürtmür. O necə köçürdü? Səni blok edərsə, tələb edərsə ki, pulumu geri qaytar, qaytarar. Amma bolt kart gedişlərini vermir. Hamımız da gündəliyə işləyirik. Əgər taksi sürücüsü bir dəfə. Güya bir dəfədə amma vermir. Yalan şeydir. O da bir qayda. Vermir. Almışsan. Yox, alan desin ki, bir dəqiqə göz. Yox. Almışsan. Yox. Bir saniyə bağışlayın. Alan adam gəlsin bura. Deyirlər ki, bir dəqiqə. Onun da bir şərti var ki, deyir. Çəkin də bunu aşağı. Hava səs gücünə gəlir. Şərti var ki, deyir ki, 20 manat olsa kartınızı köçürür. Almışsan sən. Xeyr. Onlar da sərdir. Yox, onları şərtli deyirəm mən. Onlar dediyinə görə. Şərt boş şeydir. Yox, yox, qoy. 20 manat olsa kartınıza köçürəcək. Heç qoymurlar onda 20 manat olmaz. 5 manat, nə bilmə, balansından nə təsir edirlər, heç ondur. Qardaş, balansımı yoxla. Mənə bir dəqiqə bağışlayın da. Burada elə bir sürücü var ki, botdan karta pul otursun. Onda hələ danışma. O şərt yalandır. Mənim pulum olub, bot deyib ki, 6-cı gün balansından silinəcək. Bir həftədən sonra bir də yazmışam, deyib, bazar gün, deyib, büyür silinəcək sabah. Gör, oturmur. Bol, pulu otursun. İndi bir dəqiqə lazım, baxın. Yox, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə. Xahiş edirəm. Yox, yox, Əhməd, bir dəqiqə üzrə. Gəlin bura. Gəlin. Bol göstərin, bir kartı və ya nazıdır. Bir dəqiqə. Hörmətli izləyicilər, hazırda bir neçə şirkətlərdən etiraz edən vətəndaşlar, taksi sürücüləri hazırda bir araya gələrək onlar həmin şirkətlərin qoyduğu qiymətlərə etiraz edirlər və hazırda siz bu etirazı canlı şəkildə izləyə bilirsiniz. Mən medyada çox narazıyam. Bəzi medyalar xəbər portallarında süjetləri hazırlayırlar. Sadəcə anlayışı olmayan insanlardan nələrsə soruşurlar, cavablayırlar. Veriliş xəbər xəttində bir süjet hazırlayırlar, verirlər. Hansı ki, jurnalist araşdırmalıdır. Bax, sizin sualınızda cavab budur. Əgər sizin kartınızdan çıxan vəsait həmin adı sürücü kartla daxil olarsa, inanın sürücü sizə heç bir narazılıq eləməz. O, bunun cavabı budur. Amma bu xarici şirkətlər olduğuna görə bu vəsait ölkə büdcəsinə aid, heç ölkə büdcəsinə belə getmir. Xaricə gedir. Bunların datası xaricdə gedir. Və ona görə də vətəndaşlardan əlavə 18% pul tutulur. Və sürücüyə verilən vətən, hansı ki o vətən yerinə yetirilmir heç, ondan da əgər olarsa 5% tutulur. Problem bundadır. Mən əlavə eləmək istəyirəm. Bəli, 20 saniyə qat edəcəm mən. Buyurun. Biri 62 manat. Nə qədər bax nə qədər yazsa sizə bir sürücü kimi sərf edir. Minimum. Ya ölkə başçısının sifariş, ilkin sifariş minimum belə deyim 3 kilometr, 5 kilometrə qədər 3 manat tələb edirik. Minimum. 5 kilometrdən artıq Nazirlər Kabinetinin təqdim etdiyi belə deyim qiymətlərlə mən bir nümunə gətirmək istəyirəm. Əlimdə bir telefon var. Uber şirkətinin bizə yazdığı bir SMS-dir. Deməli 22 kilometr yola 5 manat hesablayır. Müştəri yazıb ki, sürücü şirkətə yazır ki, nəyə görə belə eləyirsən? Şirkətin cavab verdiyi
suala cevap edir. Şey baxın, qiymətlər artsa avtomobil sipariş etmək istəyən şəxslərin sayı azalacaq. Onlar ictimai nəqliyyatdan istifadə edəcək və ya piyada gedəcəklər. Gediş sayı azaldığı üçün qazancınız da azalacaq. Şirkətin bizə verdiyi 22 kilometri yola 5 manat qiymətli. Hansı ki o 5 manatdan 22 kilometre değil ha, 30 kilometre. Biz havayla onları ölçüler. 5 manattan bize cemiyet. Nazırlar Kabinetinin qeyd etdiyiniz kararına esasen. 22 kilometre ne kadar olmalı təxmini? 73 nömrəli qərarla 20 kilometre mesafe. Olmalı 10 kilometre. 8, o da 5 manat. Artsa, deməli 13 manat pul eləməli. 13 manat olmalıdır ama bu yanacağın ay yanacağın 70 qəpik vaxtında müəyyənləşmiş qiymətdir o. Reallığı əks etdirən qiymətdir. Və London taksiləri bugünkü gün 73 nömrəli qərardakı göstərilən qiymətə uyğun qiymət tətbiq edilir. Nəzərə də alsaq ki, London taksiləri Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin nəzdindədir. Onlar öz başına qiymət tətbiq eləmək ixtiyarları yoxdur. 73 nömrəli qərardakı qiymətə uyğun qiymət tətbiq edilir. 8 bəndidir. Və baxın, sosial şəbəkədə taksi ilə əlaqədar problemləri səsləndirən iki nəfər də var. Gəlin bura. Elxan, Orxan. Bunlar da bu məsələ ilə əlaqədar fikirlər kimindir. Rəhmət verir mənə. Adım Orxandır. Adım Orxandır. Taksi Baku YouTube kanalı var. 12 min təxminə izləyici var. Mən problemləri həmişə səsləndirəndə həmişə çağırıram ki, alternativ yol təklif olunmalıdır. Yəni alternativ yol nə deməkdir? Hansısa bir yerli taksi aplikasiyası təqdim olunmalıdır. Ondan sonra da sürücülər yerli şirkətə dəstək olmalıdır və həmin o yerli şirkəti də biz sürücülər də dəstək olmalıyıq. Və həmin o yerli şirkət bizə qulaq asmalıdır. Necə ki bizim problemimiz olanda biz onlara müraciət eləməliyik. Həmin o yerli şirkətdə sahibkarı da misal üçün azərbaycanlıdırsa, biz ona yaxınlaşırıq ki, bu qiymət bizə qane eləmir, misal üçün deyirəm, faizləri aşağı eləmir. O bizim sözümüzə qulaq asırsa, biz də həmin şirkətlə əməkdaşlıq edirik. Bilirsiniz, mənim şəxsi fikrimdir, baykot deməklə alternativ yol, əgər biz taksi sürücülərinə, daha üzr istəyirəm, sərnişinlərə təklif eləyə bilmiriksə, bunun axırı, mənim fikrimcə, bir balaca zəif nəticə göstərəcək. Amma bizim konkret olaraq, deyirik ki, qardaşlar, bu xarici şirkətdir, bu yerli şirkətdir. Biz bunu əgər dəstəkləyiriksə, gəlin bir yerdə işləyək, sürücülər də öz sözlərini deyə bilsinlər, sərnişinlər də deyirik ki, ay sərnişin, bu bizim yerli şirkət olduğuna görə biz 20% yox, 7% ödəyirik. Bir neçə, belə deyək də, özəl şirkətlər oldu Azərbaycanda. Yerli aplikasiyalar deyək və onlar da sonradan iflaza uğradı. Buna səbəb nədir? Digər şirkətlərin ucuz qiymət təklif etməsi və Azərbaycanlının yaratdığı şirkətlərin xarici şirkətlərin qiymət strategiyasına uyğun olaraq rəqabət apara bilməməsidir. Sonunda qərar yığışmağızın səbəbi və müraciət üz kimədir? Sonunda burada Bakı Nəqliyyat Agentliyi, cənab İlham Əliyev Ali Baş Komandanımıza və Baş Nazir Əli Əsədova, Vergilər Nazirliyi bu bizim müraciətlərimizdə iştirakı ola biləcək hər bir quruma səslənirik ki, biz burada 50 nəfər yığışmışıq. Biz 40 min nəfərik. Çox 40 min nəfər deməyəm, 5 min nəfər. 2 gün ən böyük magistralları bağlasaq, katastrof olar. Və bunun qarşısını heç kəs ala bilməz. Heç kəs. Ona görə müraciət edirəm ki, bizim səsimizə ən yaxın zamanda səs versinlər. Biz burada müraciət edirik deyə sabahçı gündə bizə qərar verməsinlər ki, ƏDV ödə, vergi ödə, filan şey al, xeyr. Bizim tələbimiz odur ki, biz sosial müdafiə fondundan tutmuş vergilərə kimi ödəmək istəyirik. Bunun qarşılığında bizim qane etdiyimiz qiymətlər təqdim etsinlər. Gündə bir şirkət açılmaz. Bu şirkətlər... Baxın, üzr istəyirəm. Gündə bir dənə şirkət açılır. Asa, bir dənə şirkət açılır.
Mən başa düşə bilmirəm. Bunlar görür ki, adiyyatı qurumlar. Bu şirkətlər sürücülərin istismarçılığına məşğuldur. Bunlara nəyin əsasında icazə verirlər? Bir şirkət asılıb, yazıram ki, siz qiymətləri falan niyə belə edirsiniz? Nə bilim, nə deyib, biz təzə asılırıq, nə bilirsiniz? Deyirəm, siz bazara uyğun qiymət tətbiq edəcəksiniz, məcbursunuz buna. Nəsə deyirəm, qərarlar var falan filan, mənə deyir ki, sırabi sürücüyəm də, deyir ki, siz onu mənə deyə bilməzsiniz. Yəni ki, belə çıxı ki, onun sözündən, isə adiyyatı qurumlar da şey istəyəməz. Və, sonda onu mən də bildirim, yekunlaşdıraq. Burada qanunlarda olan müəyyən boşluqlar var. Transmilli şirkətlər ölkəyə, bazara daxil olanda bu qanunun boşluqlarından istifadə edərək, başda da dediyim kimi, sürücülərin istismarına şərait yaradırlar. Və burada da ən başlıca o şirkətlərin qolqanad asmağına şərait yaradanlar arendatorlardır. 20, 30, 500, 100 maşını olan insanlar var. Allah başa can versin. Amma bilavasitə onların səriştəşiliyi ilə bu şirkətlər qolqanad asır və istədiyi qiyməti də bazarda təqdim edir. Vergi niyə var Allah? Sənin 100 dənə maşın oradandır. Vergi niyə demir ki, 100 dənə maşın səndə oradandır. 500 dənə maşın oradandır. Hörmət izləyicilər, bizlər izlə görə hər birinizə təşəkkür edirik. İzləməyə davam edin. Ən son məlumatları bizdən ala bilərsiniz. Bəyənib və paylaşmayı unutmayın. Siz taksi sürücülərinin etirazına baxırdınız.